Yəni ki, pulum yoxdur hal-hazırda mən dərman almağa ki, özümə, yəni xərcləməyə nə pulum yoxdur. Ailə sahibiyəm. Heç yerdə işləmirəm. Yəni bir ümidim hərbiyə idi, hərbiyə də girə bilmədim. Xudat şəhərindən olan Şahbazi Akşin vətən müharibəsi qazisidir. Ailəli olan qazimiz mülki həyatda heç bir işinin olmadığını deyir. Müharibədən sonra müddətdən artıq hərbi xidmətçi kimi qalıb işləmək istəsə də, onun hərbi xidmətə uyğunsuz şəkildə təxris olmasını əsas gətirərək işə götürməkdən imtina ediblər. Mən Şahbazi Akşin Pərviz oğlu Xudat şəhərində yaşayıram. Hal-hazırda 25 yaşım var. İyul ayının 2020-ci il ayında İncəli hərbisi işləyirdim. Oradan çıxarıldım xidməti uyğunsuzluğuna. Sentyabr ayının 27-ci döyüş başladı. Mən döyüşlərə qatıldım, yenidən çağırıldım hərbiyə. Öz işlədiyim hərbi hissələ döyüşdüm Xocaman istiqamətində. Hal-hazırda bir dəqiqə mən işləmək istədim, orada qalıb işləmək istədim, xidmətimi davam etdirmək istədim, amma icazə vermədilər. Deyilə, xidməti uyğunsuzluğuna təxris olmasan, ona görə sən işləyə bilməzsən. Onda belə çıxıb döyüşlərdə mən lazım oldum hamıya. İndi döyüşlər qutaldı. Yəni orduya uyğunsuzam mən. Bəs döyüşlər gedəndə xidmətə uyğun idim, döyüşlərə uyğun idim. Əlbəttə ki, borcumdur. Gedib mən döyüşməliyəm də vətənə olan borcumu da geri qaytarmalıyam da. Qaytardım. Allaha çox şükür. Torpaqlarımızı da azad edildik. Allah şəhidlərimizi rəhmət eləsin, qazilərimizə də can sağlığı versin. Kontuziya aldım mən də başımdan. İşləmirəm bir dəqiqə hal-hazırda. Cibimdən yəni ki, pulum yoxdur hal-hazırda mən dərman almağa ki, özümə yəni xərcləməyə nə pulum yoxdur. Ailə sahibiyəm. Heç yerdə işləmirəm. Yəni bir ümidim hərbiyə idi, hərbiyə də girə bilmədim hal-hazırda. Yəni dedilər xidmətə uyğunsuzluqla boyut olmuşsan deyə səni xidmətə götürə bilmədim. Yenə deyirəm ki, döyüşlər gedəndə xidmətə uyğun oldum, orduya uyğun oldum, döyüşə uyğun oldum, bir millətim üçün vuruşmağa uyğun oldum. Hər şeyim uyğun gəldi, amma döyüşlər qutarandan sonra, yəni ki, işləmək, qalıb işləmək üçün yəni uyğun olmadım. Yəni, bu nətər, yəni, işləyir, nətər, necə başa düşək biz bunu, kimə şikayətimizi bildirək, kimə dərdimizi deyək. Karantin dövrüdə heç yerdə iş yoxdur, nə 190 alırsan, nə bir, heç bir şey almıram. Yəni ki, mənim də, axı, mən də ailə sahibiyəm, mən də ailə saxlamalıyam, düzdür, düz deyil.